Salamlayıram izleyicilerimi ve bilirsiniz son vaxtlar bizde o mental değerler var da vay o gündən ki o mental değerlere hürmet koymayasan, değer vermeyesen. Mental değerlerin içerisinde bizim qocalara, ahıllara, yani qoca 80, 70, 75, 80'den yukarı insanlar var da onlar bizim ahıllarımızdır, ağbirçəklərimizdir, ağsaqqallarımızdır. Biz bütün varlığımızla çalışırıq ki, onların hər birisini qoruyaq, hər birisinə dəyər verək, hər birisinin qədrini bilək. Maraqlıdır. Hamı belədir mi? Deyəcəksə, Sarı Səfra yenə də qocalar evi, qocalar evi, bəli. Yenə də. Halbuki mən 2 saat, 3 saat bundan evvel yayım etmişim qocalar evindən bağlı, birgətdə yerləşən pansiyonatla bağlı. Qoyardım bütövlükdə deyim, əmək və müharibə əlilləri üçün pansiyonatdır. Oranın bossu, patronu Samirə Mehdiyevadır. Samirə Mehdiyeva, mental dəyər deyəndə, bilirsiniz de mental dəyər nədir? Siz ahılarla, qocalarla işləyirsiniz. Siz o mental dəyərlər var, onların hər birisini məhv etmişsiniz, aradan götürmüşsünüz. Siz o qocalara bilirsiniz necə yanaşmalısınız. Elə bil, siz oranın rəhbəri, patronu, bossu kimi yox, bir evlat kimi onlara yaxınlaşmalısınız, qayğılarına qalmalısınız, dəyər verməlisiniz. Amma siz bunları etmirsiniz. Sizin içərinizdə bir xislət var, pis xislət var, çox eybəcər, əcaib bir xislət var. Elə hey istəyirsiniz ki, qocaları məhv edəsiniz, qocaları alçaldasınız, qocalara, yəni qocalar sizin tabelinizde olmalıdır. Otur deyəndə otursunlar, siz deyəndə dur deyəndə dursunlar. Kartı ver mənə. Pulu götürürəm, hemen kartı uzatsınlar. Yəni siz busuz Samirə Mehdiyeva. Həftənin 5-ci günü hadisəsi baş verir burada. Siz telefonları yığırsınız. Oradakı çalışan işçilərin bütün telefonları yığırsınız. Deyirsiniz ki, mən hər gün yoxlayıram. Sara Səfraya kim zəng vurursa var. Onlar mənə heç bir məlumat vermir. O məlumatı siz verirsiniz mənə. O məlumat sizin özünüzdən mənə gəlir, heç kimdən gəlmir. Yadınıza saxlayın. Orada bir Rafiq Əliyev var, hansı ki Qax rayonundan olmalıdır, səhv etmirəmsə. Axıl bir kişidir, 70-dən 75-dən çox yaşı var. Özünü zorla idarə edir. Amma o həmişə mübarizə aparır. Yəni qocaların hüquqlarını sizi kimlər tapdıyanda, tanımayanda o deyir ki, tanıyan. Mənim hüquqlarımı tanı, mənim qocamın həm yaşımın kartını əlindən alma, mənim qayğı göstər. Çoxdur da orada negatif hallar çoxdur. Siz həftənin 5-ci günü, səhv etmirəmsə 5-ci gün. Mehriban kimdir orada? Əvvəl aşağıda mətbəxtdə işləyib, indi nənika deyirlər də dayıya kimi çalışır. Onu xüsusi hazırlamışsınız, marifləndirmişsiniz, xüsusi olaraq ona xalatlar geydirmişsiniz, düymələri bir neçə dənə düyməsini də açıq qoyub, yollamışsınız ağsaqqalın otağına. Hörmətli Vüqar Behbudov, görün orada nələr baş verir. Samirə Mehdiyeva, oranın bossu, bu mehribanı hazırlayır, yollayır qocanın otağına. Qocanın, bilsin niyə, qoca ona sübut etmək istəyir ki, mənə dəyər ver. Mən buranın sakiniyəm, mən burada olmasam, Samirə Mehdiyeva, sən olmazsan burada. Çünki bu bizim ağsaqqal dəfələrlə Samirə Mehdiyevadan şikayət edib. Və mehriban, bu mehriban qat-qat cavandır Rafiq Əliyevdən. Girir onun otağına, özü yaxınlaşır kişiyə, qucaqlayır onu, qoluna girir, başını ora sinəsinə qoyur filan. Bu qədər qayğının arasında bu kişi də ağsaqqal kişi də düşünür ki, bunun qızı yerindədir. Ona nə edə bilər ki? Yaşlı adamdır. Özünü çox çətinliklə idarə edən bir kişidir. O da təbii ki, onu belə qucaqlayır öz evladı kimi. Artıq telefonlar, kameralar qurulub, çəkirlər və sonda Samirə Mehdiyeva, Rafiq Əliyeva deyib ki, ya mənim tərəfimdə olacaqsan, ya da bu video çaxları bütövlükdə sosial şəbəkələrə paylayacağım. Samirə Mehdiyeva, o ünlü adam deyil ki, Rafiq Əliyev, ağsaqqaldır. Birinci yadında saxla, onun video çarxını çəkməyə sənin ixtiyarın yoxdur. Sənin gözlərin çıxsın, çıxsın gözlərin. O ağsaqqal sabah intihar etsə, sən neyin edəcəksən? Yenə də deyirəm, Vüqar Behbudov,
O kişi intihar etmək dərəcəsindədir. Samirə Mehdiyevə ona töhmət verib. Mən başa düşmürəm. Mən öz mənzilimdə yaşayıram. Sən gəlin mənə töhmət verirsən. Nə? Sənin hansı hüquqla, hansı məqsədlə? Sən Rafiq Əliyevə töhmət verirsən. O sənin işçindir. O sənin tabiçiliyindədir. O qocalar evinin sakinidir. Qocalar evi dövlətindir. Sənin deyil. Samirə Mehdiyevə. Hər dəfə mənə əsəbləşdirmə. Hər dəfə mənə əsəbləşdirirsən. Səndən sonra mən saatlarla əllərim, qollarım əsir. Sənin şəxsi binan deyil ora. Əmlakın deyil, mülkün deyil ora. Sən kimsən ki, Rafiq Əliyevə töhmət verirsən? Qadını hazırlayıb salırsınız onun otağına. Mehribanı. Mehriban. Mehriban. Sən. Bilirsən nə sən? Əgər bir kişini gedib qucaqlayırsan, başı onun sinəsinə qoyursan, bilirsən də nə sən sən? Adını mən demirəm. Amma sənə eyib olsun. Sənin mehriban üzvə. Ərin varsa ərvin düzünə tüpürrə. Qaynanın varsa qaynanın düzünə tüpürrə. Azından bu qədər vicdanın olmalıdır. Vüqar Behbudov. Orada hadisələr baş verir. Samirə Mehdiyeva qadınları hazırlayıb ahulların otağına salır. Onları şantaj edir. Telefonda əvvəldən qurul var və şantaj edirlər. Mənlə bu qədər saat Sara Səfradan.